Bu video vurma əməli haqqındadır. Birinci misala nəzər salaq. 235 vur burada iki müxtəlif rəngdən istifadə edəcəm. Vur 47. Bu misalı həll etmək üçün ənənəvi üsuldan istifadə edə bilərik. Əvvəlcə 7-ni 235-ə vurmağa çalışaq. 7 vur 5 = 35. 7 x 3 = 21 + 3 = 24. 7 x 2 = 14 + 2 = 16-ya bərabərdir. 7-ni tamamladıq. İndi isə 4-ü vurmalıyıq. 4 onluqlar mərtəbəsində olduğundan buraya 0 yaza bilərik, çünki burada 235 4-ə yox, 40-a vurulur. Buna görə də buraya 0 yazırıq.

1 üstə gəl, 9. Burada da 11 alınır. Cavab 11045-dir. Başqa bir misala baxaq. 873 vur 1 məqamı diqqətinizə çatdırım ki, bu ədədləri təsadüfən seçirəm. Fərqli rənglərdən istifadə edək ki, misalın həlli sizə aydın olsun. Vur 97. 7-dən istifadə etdi. 98 yazaq. Əvvəlki nümunədə olduğu kimi, təkliklər mərtəbəsi ilə başlayaq. Əvvəlcə 873-ü 8-ə vururuq. 8*3=27, -vur 2 yadda saxlanılır. 8*7=56+2=58, 5-i yadda saxlayaq. 8*8=64+5 69-a bərabərdir. 8-ə vurma tamamlandı. İndi isə bunu 9-a vuraq. Daha dəqiq desək 873-ü 90-a vururuq. Hər hansı bir ədədi 90-a vurmaq, həmin ədədi 9-a vurub sonuna sıfır əlavə etmək deməkdir. Buraya 0 yazaq. 9 x 3. Bunları silə bilərik. 9 x 3 = 27. 2-ni yadda saxlaq.

Cavab 85554-ə bərabərdir. Məncə heç bir səhvə yol vermədim. Başqa bir nümunəyə nəzər salaq. Bu nümunə bir qədər çətin görünə bilər, çünki burada 2 ədəd 3 rəqəmli ədəddən istifadə edəcəm, lakin yenə də eyni üsuldan istifadə ediləcək. Ümid edirəm misalı həll edə bilərik. 234 vur bu nümunədə 3 fərqli rəngdən istifadə edəcəm. Vur 643. Təkliklərin mərtəbəsindəki 3 ilə başlayaq və onu 234-ə buraq. 3 vur 4 = 12. 1-i yadda saxlayırıq. 3 vur 3 = 9 + 1 = 10. Bərabərdir. 1 yadda saxlanılır. 3 vur 2 = 6 + 1 = 7-yə bərabərdir. İlk hissəni tamamladıq. Məncə burada səhv var. Baxaq. 3 vur 4 = 12. Doğrudur. Heç bir səhv yoxdur. İndi isə 4-ə, yəni 40-ı vurmanı həll edək. Bu onluqla mərtəbəsi olduğundan buraya 0 yazırıq. 4 x 4 bunları təmsil edəyik. Bu hissə artıq bizə lazım deyil. 4 x 4 = 16. 1 yadda saxlanılır. 4 x 3 = 12 + 1 = 13. 4 x 2 = 8 + 1 = 9. 4-ə, yəni 40-a vurmanı da tamamladıq. Davam edək. İndi 6, yəni 600-ə vurma həll edilir. Bu, yüzlüklər mərtəbəsi olduğundan buraya 2 ədəd sıfır əlavə edək və 6-ya vuraq. Bunları siləy. 6 x 4 = 24. 2 yadda saxlanılır. 6 x 3 = 18 + 2 22-ni yadda saxlayırıq. 6 x 2 = 12 + 2 14 Bunların cəmini tapaq. 2 + 6 + 7 + 3 = 18. 10. 14. 1 yadda saxlanılır. 1 + 9 = 10. 1-i yadda saxlayırıq. Burada 5 alınır. Bu birdir. Ümid edirəm aydın oldu. Cavab artıq hazırdır. Bu misalın cavabı 150462-yə bərabərdir. Ümid edirəm ki, bu ədədlərin hasilinin necə tapıldığını anladınız.